Əziz atalar, əziz analar, inanıram, öz övladlarınızı dünyada hər şeydən artıq sevirsiniz. Valideyn olaraq uşaqlarınızın gələcəyini parlar və uğurlu görmək istəyirsinizsə, siz uşaqlarınıza ilkin olaraq seçim imkanı verməlisiniz və onların bu seçim etmək üçün, daha çeşində artırmaq üçün yaxşı təhsil, yaxşı savad verməlisiniz. Valideyn əgər uşağına təhsil vermirsə, o artıq gələcəkdə onun öz uşaqlarının qarşısında onu acizləşməsi, alçalması deməkdir. Bir valideynin ən pis vəziyyətə düşməsi öz uşağının qarşısında cavabsız qalmasıdır. Onun suallarına cavab verə bilməməsidir. Bu günlərdə eğitim hər kəs üçün önəmlidir. Qızlar gələcək professional toplumun bir parçasıdır. Onlar nə qədər eğitimli olursa, ülke toplumu bir o qədər gelişmiş olacaqdır. Cəmiyyətimizdə yaşayan vətəndaşlarımız, valideynlər öz uşaqlarına bu imkanı versinlər. Bu bir şansdır. Yəni, və bu şansı verərək mən əmin edə bilərəm ki, gələcəkdə sizin valideynləriniz, həmin o qızlar ölkənin aparıcı qadınları olanda siz fəxr hissi doyacaqsınız. Savadlı qadın, ağıllı qadın, təhsilli qadın həqiqətində gələcəkdə öz həyat yollarına kifayət qədər kömək göstərə bilər. Dünya görüşü baxımından, savad baxımından, təcrübə baxımından güclü kişilərin yanında mütləq şəkildə gələk xanımlarda savadlı bilikli olsun. Gələcək övladlarının tərbiyyəçisi onların ölkəsi üçün vətəndaş kimi yetişməsində birbaşa məsuliyyətli olan anadır. Təhsil bir qız üçün uğurlu ailə deməkdir, uğurlu bir valideyn olmaq deməkdir. Əziz analar, əgər siz övladınızı erkən nikaha məcbur edirsiniz, vadar edirsiniz, biləsiniz ki, siz ona həyat vermişsinizsə, siz onu böyütmüşsünüzsə, siz onu erkən nikaha verməklə onun həyatını bitirmiş olursunuz, onun həyatını tamamlamış olursunuz. Təhsil bir qadının övladına verə biləcəyi böyük uğurun başlanğıcı üçün nemətdir. Təhsil bir qızı üçün bir dünyaya yeni bir baxış deməkdir. Yəni, təhsil bir qız üçün öz gələcək arzularını, planlarını, istəklərini həyata keçirmək deməkdir. Təhsilli qadın təhsilli anadır, təhsilli ana təhsilli ailədir, təhsilli ailə təhsilli cəmiyyətdir. Mənim təhsilim, mənim gələcəyim. Mənim təhsilim, mənim gələcəyim. Mənim təhsilim, mənim gələcəyim. Ebeveynlər çocuklarının başarılı, sağlıklı ve mutlu olmasından sorumludurlar. Evlilik her insanın hayatında alacağı en önemli kararlardan biridir. Kişinin bu kararı böyle bir adımın önemini anlayacak yaşta alması hayati önem taşımaktadır. Kızlar geleceğin anneleri ve ailenin temelidir. Eğitimli ve olgun kızların mutlu ve başarılı bir yuva kurma şansı diğerlerine oranla daha çoktur. Ben şahsım adına çocuğa büyümesi, gençliğini yaşaması, profesyonel isteklerini gerçekleştirmesi için zaman ve seçim hakkı tanımaktan yanayım. Kızlarınıza cehiz yok, kitap alın. Təhsil kadının gücü demektir. Təhsil kadının müstəqilliyi demektir.